Təsvirlənməyən feili izah edən zərf hansı cümlədədir? A variantı. Yayda Maral Rəhmanzadə çalbayır dağlarında qonaq olardı. Baxaq bura görək, təsvirlənməyən fel varmı? Ümumiyyətlə felin təsvirlənməyən formaları hansılar idi? Məsdər, feili sifət və feili bağlama. Ə, burada məsdər varmı? Yoxdur. Məsdər şəkilçisi hansı idi? Maq, məq. Feili sifət yoxdur. Feili bağlamada yoxdur. B variantı. Aslan yavaş-yavaş irəli gedir, arab bir geri baxırdı. Baxaq görək. Yenə burada feillərimiz təsriflənməyən formadadımı? Gedir, baxırdı. Heç biri təsriflənməyən formada deyil. C variantı. Savallanın qarı yayda diş göynədirdi. Feilimizə baxaq. Göynədirdi. Yenə təsriflənməyən deyil. Ə D variantı otağa astaca girdiyi üçün atası oyanmadı. Feillərə baxaq. Oyanmadı və girdiyi. Oyanmadı ə, deməli xəbər şəklində olan feildi. Girdiyi sözü isə feili sifətdir. İndi baxaq görək burada ə, feili sifətimizi izah edən zərf varmı? Nə etmədi? Oyanmadı. Kim? Atası. Atası niyə oyanmadı? Otağa astaca girdiyi üçün. Astaca girdi ə astaca bizim zərfimizdir. Feil sifəti izah eləyib. Ona görə bizim cavabımız deməli D variantı olur. Bu. Y e variantında izah eləyim, kəndə gələndə dostları ilə hökmən görüşərdi. Feilimiz görüşərdi və gələndə sözlər idi. Burda deməli feili bağlama gələndə işlənib, lakin feili bağlamanı izah edən söz hansıdır? Kəndə gələndə. Kəndə isə məkan anlayışı bildirən isimdir. Yəni biz bunu zərf kimi qəbul edə bilmirik. Ona görə cavabımız D variantı.